Salam, hər vaxtınız xeyir olsun, dəyərli TikTok izləyicilərimiz. Bu günə çəkib təqdim edəcəyimiz həyət evimiz Masazırda 6 nömrəli məktəbin yanında yerləşir. Yeni tikili 6 nömrəli məktəbin yanında yerləşir. Hal-hazırda artıq bir ildir ki, məktəb fəaliyyət göstərir. Bütün yaşayış obyektlərinin əhatəsindədir. 569 nömrəli marşrut dənizə yaxındır. Gördüyünüz kimi geniş küçəsi var. Həyət evimiz şəxsi yaşayış üçün tikilmiş bir həyət evidir. Kupçalıdır. 2 sotda tikilmişdir. Onun ona 2 mərtəbəli 5 otaqlı bir həyət evidir. Beton monolitdir. Mərtəbələr arası beton monolitdir, kürsülüdür. 8-9 daş kürsüdən ibarətdir. Dörd bir tərəfi hər bir mərtəbəsini qoşa daşdır. Dəyərli izləyicilər, hündür və düz bir ərazidə yerləşir. Bir sot həyəti var, dəyərli izləyicilərimiz. Bir sotun da artıq olar ki, əksik deyil. Gördüyünüz kimi, dəyərli izləyicilər, həyət evimizin kənarından keçməyi olur. Həyətin gördüyünüz kimi trapı var. Yağış sularının və maşın yumaq üçün, xalça yumaq üçün. Gördüyünüz kimi geniş bir arası var. İşıqlandırma sistemi var həyətində. Ağaclar əkilibdir. Dəyərli izləyicilər, su kranı da var gördüyünüz kimi. Burada da gördüyünüz kimi üçüncü tərəfidir, genişdir. Kombi aparatın yeridir. Rozetkası da var. Arkasında keçmədim, arkasında da yeri var evimizin. Dəyərli izləyicilər, gördüyünüz kimi belə bir həyət evidir. 8-9 daş kürsüdən ibarətdir. Şəbəkə pəncərədir. Qapıları, pəncərələri daha doğrusu dəyərli izləyicilər. Daxil olduq həyət evimizin birinci mərtəbəsinə, dəhlizdən başladıq çəkilişə. Gördüyünüz kimi gözəl belə bir tavanı var. Solda belə bir qonaq otaqsıdır. Dəyərli TikTok izləyicilərimiz, müasir üslubda təmin edilmiş, tikilmiş bir həyət evidir. Bir daha nəzərə çatdırım ki, şəxsi yaşayış üçün tikilmiş bir həyət evidir. Bazar qiymətinə bugünkü gündə çox gözəl, münasib qiymət təqdim edilib. Bura sanuzelidir, dəyərli izləyicilər. Müəyyən səbəblərdən satışa çıxarılmışdır. Bazarda bu qiymətə dəyərli izləyicilərimiz həyət evi yoxdur. Ümumi sahəsi, tikili sahəsi 200 kvadratdır. Gördüyünüz kimi.